Tural bəy, xoş gördüyüm. Minnətdar təşkilimizi qəbul etdiniz bu çətin zamanda, çətin durumlarda. Mən təşəkkür edirəm. Belə çətin zamanlarda, çətin durumda işlədiyiniz üçün, bizi işıqlandırmağa çalışdığınız üçün. Ümumiyyətlə, məqamdan, fürsətdən istifadə edib bu ağır günlərdə xalqa, millətə xidmət edən bütün peşə sahiblərinə, həmçinin həkimlərə, jurnalistlərə, digər xidmət sahələrində işləyən insanlara təşəkkürümü bildirirəm ki, belə ağır məqamlarda öz sağlamlığını təhlükəyə ataraq vətənə, millətə, xalqa xidmət edirlər. Tural bəy, hazırda ölkədə karantin rejimdir və dövlətin də insanlara, xalqa ayırdığı bir proqramlar var, tətbiq etmək istədiyi proqramlar var. Ümumiyyətlə, bu proqramları siz qənaətbəxş hesab edirsinizmi? Yəni, yetərincədirmi? Burada bilirsiniz, mən məsələni iki qrupa bölmək istəyərdim. İki qrupa, o iki hissəyə bölmək istəyərdim. Bir, siyasi iradə məsələsi, yəni xalqa həqiqətən bir yardım olunmaq istənilir və xalqın bu ağır durumunda xalqın yanında olunduğu göstərilmək istənilir. İki, bu arzu və istək siyasi iradə necə belə deyək, icra olunur? Biz burada görürük ki, əvvəl 1 milyard pul ayrıldı, sonra bu pul məbləği 3 milyarda yaxın, yəni 2,5-3 milyard arası artırıldı. Bu, ondan xəbər verir ki, burada siyasi iradə mövcuddur. Amma bunun icrasına gəldikdə isə təəssüflə qeyd eləməliyik ki, bu çox acınacaqlı bir durumdur. Bu, xalqa birbaşa elan olunacaq yardım məsələsi ümumiyyətlə bir abırçılıqdır, rəzalətdir. Sahil Babayevin, nazirin çıxışı çox insanlarda qəzəb yaratdı, eyni zamanda da bizə. Elə bil, insanlara mükafat verirlərmiş kimi, biz kimə verəcəyik, kimə yardım olunacaq, kim olunmayacaq, ailədə bir nəfər olacaq, başqa adam olunmayacaq, nə bilim, torpaq olana verməyəcəyik, pensiya alana verməyəcəyik, maaş alana verməyəcəyik, daha deyin ki, heç kimə yardım eləməyəcəyik, belə olmaz. Yəni, deyir ki, torpağa görə subsidiya alana yardım verməyəcəyik. Torpağa görə subsidiya da ildə bir dəfə 60 ya 70 manat yardımdır. Buna görə sən bu ağır gündə dünyanın öz vətəndaşlarına sahib çıxdığı hər dövlətin bir məqamda sən öz vətəndaşına 190 manat kimi bir məbləği qıymırsan və bundan yayılmaq üçün müxtəlif bəhanələr ürətirsən. Yəni, bu çox, belə deyək də, acınacaqlı vəziyyətdir, çox biabırçı vəziyyətdir. Yəni, bu vəziyyət aradan qaldırılmalıdır. Dövlət vətəndaşının yanında olduğunu göstərməlidir. Bunu tək sözlə yox, bəyanatlarla yox, əməldə göstərməlidir. İnsanların işsizdirlər, insanların gəlir yerləri yoxdur. İnsanlar artıq 20 günə yaxında evdə otururlar və bunların yaşamını dövlət təmin eləməlidir. Və hər bir şəxsə, şəxsən birbaşa maddi yardım göstərilməlidir. Mən hələ o iqtisadi biznes strukturlarına, sahibkarlara olunacaq yardımlar demirəm. Qaz, su, işıq, 2 aylıq, ümumiyyətlə bu pullar dövlət tərəfindən ödənilməlidir, vətəndaşın üzərinə qoyulmamalıdır. Birbaşa vətəndaşa ödənilməli olan məbləq 250 manata qaldırılmalıdır və hər bir ailədə, belə deyək də, işləmə qabiliyyəti olan hər bir şəxsə verilməlidir. Yəni, həyat yoldaşın birinə verim, o birisinə verməyim, bu nə məntiqdir? Yəni, 190 manat bir insanın minimum istehlak səbətidir. Bəs yaxşı, ikinci adamın minimum istehlak səbəti. Yəni, bilirsiniz, bu gülüncdür və təəssüflə qeyd edirəm ki, belə yanaşma iqtidarın digər bu sahədə, məsələn, koronavirusla mübarizə sahəsində atdığı digər pozitiv adımlarını da kölgəyə salır. Çünki, məsələn, pozitiv adımlardan belə deyək, biz dəyərləndirə bilərik ki, xəstəliyə zamanında reaksiyanın verilməsi, karantin rejiminin tətbiq olunması, təhsil müəssisələrinin zamanında tutalım, tətil olunması və yaxud da bu ən azı son adımlar, bu tibbi maska istehsalının yerli istehsalının təmin olunması olsun, fondun yaradılması, amma bütün bu adımlar bu yardım fonunda, xalqa nəzərdə tutulmuş yardım fonunda təəssüf ki, çox belə deyək, kölgədə qalır, görünməz olur, insanların qəzəbinə səbəb olur, təəssüflə qeyd edilmək. Tobi, hazırda, baxın, sosial şəbəkələrdə də paylaşımlar olunur və bir çox siyasətçilər karantin rejiminin qadağaları ilə razılaşmırlar.
Siz necə, indi qeyd etdiniz yəni bir neçə məqamlarda, amma bu hüquqi cəhətdən doğrudurmu yəni bu qadağaların olması? Yox, biz bu məsələdə bilirsiniz, bəzən fövqəladə vəziyyət yaranır. Yəni ki, bugün dünyada fövqəladə vəziyyətdir. Çünki bildiyiniz kimi koronavirus pandemiya elan olunub. Yəni epidemiya deyil, artıq pandemiyadır. Bütün dünyanı öz ağışına alıb və belə bir məqamda bizim hansısa xırda hüquqlarımızın pozulması uğrunda mübarizə aparmağımız yerində görsənməz, yerində olmaz. Ona görə biz bu məsələdə xüsusi belə deyək, ajiotajın qaldırılmasının da tərəfdarı deyilik. Amma məsələn bizim dediyimiz partiyaların minimal fəaliyyətinin minimal belə deyək də təmin olunması üçündür. Yəni biz burada bütün partiya üzvlərini də zaten demirik. Biz ancaq rəhbərlikdə təmsil olunan, hər partiyanın rəhbərliyində təmsil olunan 2-3 adamın belə deyək, sərbəstliyinin təmin olunması. Çünki bildiyiniz kimi zaten Azərbaycanda siyasi partiyaların fəaliyyəti üçün indiyə qədər mühit o qədər uğurlu olmayıb və partiyalar demək olar ki, çox azan-azadlı vəziyyətə gəlib düşüblər. Biraz da bu karantin dönəmindəki fasilə partiyaların fəaliyyətini, ümumiyyətlə partiyaların siyasi həyatdakı rolunu sıfır indirir. Ən azından yəni bunun sıfır inməməsi üçün, minimal səviyyədə qalması üçün partiya rəhbərliyinin 3-5 nəfərinə hər partiyadan məncə icazə vermək olar. Amma ümumən mən onun tərəfdarı deyiləm ki, ay biz diskussiya aparaq ki, burada karantin rejimi olub, mənim hərəkət hüququm pozulub, mənim nə hüququm pozulub. Yəni burada millətin, xalqın, dövlətin sağlamlığından gedirsə, təhlükəsizliyindən gedirsə söhbət, o zaman hər kəs özündən hansısa belə deyək, özündə hansısa fədakarlığa hazır olmalıdır. İndiki zamanda da fədakarlığın ən belə deyək də göstərilməli olduğu məqam. Bəs hazırki dönəmdə iqtidar müxalifət belə deyərdim, birliyi varmı? Birliyi, bilirsiniz, iqtidar müxalifət zaten normal dövlətlərdə iqtidarla müxalifət bir pulun belə deyildi, iki üzüdür. Yəni bir pulun iki üzü olmalıdır. Yəni bunlar bir-birinə düşmən olmalı deyil. İndiki məqamda zaten siyasi aktivliyin də tərəfdarı deyildi. Əsas məqsəd indiki halda bu virusla mübarizə olmalıdır. Yəni siyasi hədəflər, ambisiyalar ikinci plana keçib, amma burada bizim vəziyyəti çətinləşdirən ikinci bir məqam da var ki, bu baş nazirin yanında operativ qərargahın bilirsiniz, bəlli bir siyasi var, kimlərə karantin dönəmində, rejimində fəaliyyət sərbəstliyi verilib, hərəkət sərbəstliyi verilib. Yəni, bura xidmət sahələri daxildir. Hətta, məsəl üçün, JEK dediyimiz mənzil kommunal istismar idarəsinin işçilərinə belə bu sərbəstliyi verilib. Amma cəmi 5-6 partiya var müxalifət düşərgəsində real fəaliyyət göstərən. Təəssüf ki, onların ən azı rəhbəri səviyyəsində hərəkətlərinin təşkil olunması və yaxud da hərəkətlərinin məhdudiyyətinin aradan qaldırılması üçün heç bir addım atılmayıb. Bununla bağlı biz müraciət eləmişik Prezident Administrasiyasına. Güman edirəm ki, müsbət nəticələnər inşallah. Amma təəssüf ki, Azərbaycanda iqtidar-müxalifət münasibəti bugünə qədər düşmənçilik səviyyəsinə gətirilib, çıxarılıb və düşmən kimi, rəqib kimi, yox bir-birlərinin düşmən kimi yanaşıblar. Amma bəxtdəndimi ya taleydəndimi, koronavirusdan qısa müddət öncə hakimiyyət tərəfindən atılan bir addım var idi, bilirsiniz. Siyasi partiyalarla görüşüldü, onlarla bir açılım elan olundu. Prezidentin çıxışında da bu görüşlər barədə, diyaloq olduğu barədə bəyanat verildi və bir, belə deyək, ən azı əlaqə yarandı, ünsiyyət yarandı və bu koronavirus bu məsələni də ikinci plana atdı. Amma ən azından biz bu karantin rejiminə bundan öncəki o düşmənçilik səviyyəsində girmədi. Ən azından bir arada bir diyaloq mühitində, bir yumuşalma mühitində girdik və bunun yaratdığı ola bilsin ki, bəzi ünsiyyət formaları ola bilər. Yəni, sabah bilirsiniz, biz də bir çox partiyalarda bəyan eləmişik ki, koronavirus məsələsindən bağlı partiyalar istənilən məsələdə, bu məsələdə iqtidarla əməkdaşlıq eləməyə və yaxud da bu məsələdə iqtidarla birgə fəaliyyət göstərməyə hazırdır.
İndi buna siz birlik mi deyirsiniz, ya əməkdaşlıq mı deyirsiniz, nə istəyirsiniz deyə bilərsiniz. Amma hələlik bununla bağlı belə bir fakt yoxdur. Məsələn, bizi qərargaha dəvət eləməyiblər və yaxud da bizdən fikir almırlar bununla bağlı. Amma təbii ki, biz öz fikirlərimizi çatışan, çatışmayan məsələlər həm mətbuat vasitəsindən, sizlər vasitəsindən, həm də sosial şəbəkələrdə bu və digər formada iqtidara çatdırırıq və bəzən xüsusi təkliflərimiz olanda birbaşa məktub şəklində ünvanlanır.